Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırıq. Studiyada mən, Elçin Rəhimcani. Avropa Şurası Parlament Assambleyasının yay sessiyasında Azərbaycan nümayəndə heyətinin rəhbəri Səməd Seyidov yenidən qurumun vitse-prezidenti seçilib. Avropa Şurası Parlament Assambleyasının yay sessiyasında Azərbaycan nümayəndə heyətinin rəhbəri Səməd Seyidov yenidən qurumun vitse-prezidenti seçilib. Bu barədə Avropa Şurası Parlament Assambleyasının saytında məlumat yerləşdirilib. Azərbaycan nümayəndə heyətinin iki yeni üzvü Çingiz Gəncizadə və Naqif Həmzəyev isə nümayəndə heyətinin üzvləri kimi təsdiqləniblər. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Füzuli Hüseynov və Real Partiyasının üzvü Elmin Həmzə azadlığa çıxıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü təkbaşına keçirdiyi aksiyalara görə tək adam kimi tanınan Füzuli Hüseynov həbsdən azadlığa çıxıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasından verilən məlumata görə Füzuli Hüseynov iyunun 24-də axşam saatlarında evə buraxılıb. Həbsdə olduğu günlərdə aclıq aksiyası keçirdiyi bilinən Füzuli Hüseynovun sağlıq durumunun normal olduğu deyilir. Dünən Real Partiyasının Ali Məclis üzvü mayın 28-də keçirilmiş Cumhuriyyət yürüyüşünün fəallarından olan Emin Həmzə də azadlığa buraxılıb. Realdan bildirildiyinə görə onun da inzibati cəza müddəti başa çatıb. Prezident administrasiyasında 6 yeni sektor yaradılıb. Prezident Administrasiyasının Qanunvericilik və Hüquq Ekspertizası məsələləri şöbəsində 6 sektor yaradılıb. Azərbaycan Prezidenti İlham Əliyev bununla bağlı Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının strukturunda dəyişiklik edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, Qanunvericilik və Hüquq Ekspertizası məsələləri şöbəsində Konstitusiya Qanunvericiliyi sektoru, Beynəlxalq Müqavilələr sektoru, İqtisadi və Mülki Qanunvericilik sektoru, Təhsil, Əmək və Sosial Qanunvericilik sektoru, Cinayət və inzibati qanunvericilik sektoru və kodifikasiya və sənədləşmə sektoru yaradılıb. Müharrəm İncə məğlubiyyətini qəbul edir, amma mübarizəsini davam etdirəcəyini bildirir. 24 aprel prezident seçkilərində pozuntular olub, amma pozuntuların miqyası MSK-nın elan etdiyi nəticələrə təsir etmir. Bu barədə müxalif namizəd Muharrəm İncə dünənki mətbuat konfransında bildirib. Rəsmi məlumatlara görə İncə səslərin 30%-dən bir qədər çoxunu qazanaraq ikinci yeri tutub. O, səsvermənin rəsmi nəticələrini və onların öz nümayəndələrinin əlində olan protokollarla müqayisəsini gözləyərək seçkilərin qiymətləndirməkdən yayınıb. İncə qeyd edib ki, digər müxalif namizədlər də 8-9% deyil, bir qədər çox səs yığsaydı, ikinci mərhələ ehtimalı güclənərdi. Bununla belə o qeyd edib ki, Türkiyədə prezident seçkilərindən sonra qüvvəyə minən yeni prezident idarə etmə sistemi ölkəni demokratiyadan uzaqlaşdırır. Avropa Şurası Parlament Assambleyasında Səməd Seyidovun yerinə yeni həmməruzəçi təyin olunub. Avropa Şurası Parlament Assambleyasının üzv dövlətlər tərəfindən öhdəliklərinin yerinə yetirilməsi üzrə Monitorinq Komitəsinin iclasında Səməd Seyidovun yerinə Serbiya üzrə yeni həmməruzəçi təyin edilib. Bu barədə komitənin iclasında iştirak edən Serbiya nümayəndə heyətinin sədri Aleksandra Tomik məlumat verib. Britaniyalı Robert Godwill yeni həmməruzəçi təyin edilib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.